Xeyr ola, bugün hamımız qara giyimiz. Sabun olsaydı ağları yub yer. Yemek son üstündedir. Görmürsən ki müharibə gedir? Kör de öyleyim, görürüm. Ama kapında kişileri vardır. Gül ki uşağında saklayın, arvada. Biri mən kül başımda. Dağlar, anoğuz biraz əsəbləşir, bu sözleri ürəkdən demir. Olmayaydı burada uşaqlar, görünce. Mənə dön, bu boyda səhərdə Məmmədov təkli bizi gel. Mənə niyə getirmişsən bunu? Apar bir gel, bunu niyə getirmişsən? Sizə deyim, elə şey olar. Birinci bir ki tanıyalım sizi. Allah sizədir. Niyə qanunu pozunuz? Kim sizə ixtiyar verir ki, hökumətin qanunu pozunuz? Kimdə qanunu pozun, abacı? Birinci elə siz, invalidi fronta apar. Görün bunun üstündə, mən siz tuturam ya yox. Abacı, mani olmayın, bunu bura kim bıraxır? Əşk qışqırma üstünə bircə, arvadın tadını döyürəm sənə. Demişim, deyəcəm. İndi də başlamış invalidləri fronta. Ay anam, abacım, nə invalid, hansı invalid? Göstərin o invalidi mənə görüm. Bre? Cəbhədə eynəyin üstünü beləsə sizə xüsusi bir adam lazımdır ki, güllənin altına çəkib çıxarsın. Cəbhəsin kimlər kimi deyil. Mən neyinim ama? Muharibəni mən başlamam. İkimizi də Allah ölsün. Sənə də hiç edin. Sen de çoktan davaya tanıdın. İndi üstüne eleden beleye, beleden de hele tanıklar gibi. Sen de sirtirsen. Nanik! Bu aradan gelirsen. Tam mı gelir davaya? Makedon nasıl? Sakura nasıl? Peki sen gelin. Demeli? Nanik! Sen bilirsen ki, ben ne mühendisiyim. Nereden değiştirirem? Neft çıxardıram. Onu da yaxşı bilirsen ki, neft olmasa, ne tank yer yer, ne de təyyarı uçar. Bir de, neftçiləri hamıdan sonra apardılar əsgər. Öz damını birden yok. Tək tək. Bağçıdan da mənə gedəcəyəm. Gözünə nədir gedəcəyəm.